Hər vaxtınız xeyir olsun, əziz xanımlar. Hər birinizi xoş gördük. İndirimlərimiz davam edir. Mən indi sizə bir neçə model indirimdə olan geyim göstərəcəm. Belə təqdim etdiyim bu modelin qiyməti 69 manatdır. Ölçülər məhdud saydadır. Belə bir gözəl modelimiz var. Bu modelimizi sizə təqdim edeyim. Mən sizə bir neçə model təqdim edə bilirəm, əziz xanımlar. Modellərimiz endirimə düşmüş çoxdur. Ona görə gərək mağazaya yaxınlaşıb seçim eləyəsiz. Belə bir modelimiz var. Bu modelimiz də çox gözəldir. Şifondu materialı. Üzərindəki qiymətindən asılı olmayaraq, hər birinin qiyməti 69 manatdır. Sifariş etmək üçün WhatsApp nömrəmizi qeyd edeyim. 051-671-89-89. Bu modelimiz də çox gözəl bir modeldir. Belə bir modelimiz də var. Və sonda belə bir modelimizi təqdim edeyim. Bu gözəl modellərimizin hər birini Həzəxanovdakı mağazamızdan əldə edə bilərsiniz. Siz də gəlin bu endirimlərdən mütləq yararlanın. Hər birinizi gözləyirik.